Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Yenə də gözəl bir mənzillə, kupçalı bir mənzillə, münasib qiymət olan bir mənzillə qarşınızdayım. Harda özdə Kristal Abşeron yaşayış kompleksində. Xırdalanın, belə deyək də, ürəyi. Full əşyalı, 46,5 kvadrat, zal studio tipli bir mənzildir. Gördüyünüz bütün əşyalar hər biri, bax televizoru, kondisioneri, pərdəsi, soyuducusu, canım sənə desin, paltar yuyanı, divan, hər biri evin içində qalır. Evdən heç nə çıxmır. Qiyməti də gözəl qiymətdir. 114 əmlakda olan qiymətdir. Wi-Fi-ın da buradadır. Bax, giriş hissəmizi, pirxojamızı canım sizə desin. Bax, hamam sanuzel, duş kabinlə. Bu da bizim yataq otağımızdır. Buradan da balkon hissəsinə çıxışımız var. Kristal Abşeronun yeni tikilmiş binalarında, belə deyək də, yəni 16 mərtəbəli, həyətində park olan binalar var ha, qardaşım. Bax o binadadır. 46,5 kvadrat kupça əldə ipotekaya yararlı, cəmi cümlətanı 102 min manat. Real alıcı ilə də aşağı-yuxarı qiymətdə razılaşma olmalar. Gənc ailələr üçün, kirayə vermək üçün kirayəsi elə 450 manat. Allah alana da satana da yenə də təkrarən xeyir versin. Min min xeyir versin. Allahın amanında olun.